Salam əziz slaydçılarım, səhərinizə xoş gəldik. Word 2019 dərslərimiz olduğu yerdən davam edir. Açırıq Word proqramımızı. Keçirik Review tab vərəqinə. Review tab vərəqi əsasən icmal, ön baxış, yəni nəzərdən keçirmə tab vərəqidir. Burada biz əsasən sənədimizdə correctə işlər görürük. Deyək ki, sənədimiz artıq hazırdır və bunun üzərinə biz corrector işlər görə bilərik. Yəni korrektə işlər görə bilərik. Yəni qrammatik səhflərin düzəldilməsi, orfoqrafik səhflərin düzəldilməsi və ya hər hansı bir söz var, o sözün yerinə başqa söz işlədə bilərik. Deyək, o sözün sinonimini tapa bilərik. Hər biri review tabındandır. Birinci qrupumuzun adı proofing qrupudur və birinci alətimiz ondan spelling, spelling and Grammar. Yəni qrammatik orfoqrafik səhflərin düzəldilməsi alətidir. Məsəl üçün mən yərirəm bura yazılan bir Apple sözü. Heç bir problem yoxdur. Ancaq mən gəlib Apple sözünün yanında ağzıma gələn nə isə simvol bassam, boşluq qoysam, burada qırmızı dalğalıq belə bir xətt çəkilir. İki cür əsasən xətt də olur e, Word-də, qırmızı dalğalıq xətt, yaşıl dalğalıq xətt. Qırmızı dalğalıq xətt orfoqrafik səhfləri bildirir. Deməli, bura yazıram. Qırmızısı orfoqrafik. Bəs yaşıl dalğalıq xətti nəyi bildirir? Qrammatik. Yaşıl dalğalıq xətt qrammatik səhfləri bildirir. Yəni qırmızı dalğalıq xətt varsa, bu sözün yazılışında hər hansı bir səhv var deməli. İndi yəni, apple yasıq düz düzəldi. Amma yox, gəlirəm yanına yazıram, o zaman itir. Deməli, sözü səhv yazmışıqsa, altından qırmızı dalğalı xətt çəkilir. Bu İngilis dilində yoxlanılır. Məsələn yazıram, ə, açıram buranı, bax bu ən aşağı hissəni. Ona vururam. Hans dilin yanında bu formada APC varsa deməli həmin dilin orfoqrafiyası, qrammatikası dəstəklənir. Bu görsüz Azərbaycan dilinin latin artıq dəstəklənməsi üçün 2010-cı ildə yox idi. Artıq 2016-dan, hətta 2013-dən etsin sonra Azərbaycan dili dəstəkləndi. Va, ingilis dili var, fransız var, alman, sonra başqanə var. Span dili var. Türk dili varmı? Türk dili də var. Görsüz, yəni. Məsəl üçün yazıram bura, bir söz yazıram, informatika. Heç bir problem yoxdur. Belə bir şey yazsam, mənə xəta verdi. Və informatika, informatika yazıram. Hə belə bir xəta verir mənə. Görək həqiqətən tapacaq səhifə yoxsa yox. Görək Azərbaycan dilə səhifə tapacaq yoxsa yox. Gəlirəm bura. <coughs> Spelling angramoraliyə dvrəm. Və gördüz, avtomatik olaraq mənim hansı sözü yazmama özü istifadə etdi. Informatika, informatika, informatika hər birinə uyğun açılışları mənə verdil. Bəlkə qardaş, sən informatika yazmaq istəsən deyirəm, hə. Buna vururam, etdi informatika. Gördüz? Sözü avtomatik düzəltdi. Deməli artıq Azərbaycan dilində Word proqramı qrammatikasını, orfoqrafiyasını bilir. Və ya məsəl üçün bura yazıram belə bir şey. Nə yazaq? Əlifba. Əlifba yoxdur, çatışmı yazaram Əliba. Əliba deyib bir söz yoxdur axı. Gəlirəm yenə vururam. Spelling and grammar avtomatik Əli baba, Əli bala, Əlifba və Əlifbəyə vururam, avtomatik düzəldir. Aydındır? Bu olur orfoqrafiya və qrammatika. Başqa bunu klaviaturadan hansı düyməni etmək olar? F7 düyməsi ilə də etmək olar. F7-ni basanda avtomatik olaraq ə, özü səhvləri düzəldir. Ə, burada belə bir alət var, thesaurus aləti. Sezarus deyilir bu alətin adı. İndi biraz deyilişi asan söz deyək, yəni Sezarus, Sezarus. Mən Caesar çəndə rahatdır, ancaq belə qoqon translektdə Sezarus deyilir. Bu alət isə sözlərin sinonimini tapır. E, gəlin baxaq, Azərbaycan dilinə görək tapacaq. Məsələn yasıram bura. Gözəl. Görək bunun sinonimlərini tapar mı? Hə, görəsən Azərbaycan dilinə deyir heç bir sinonimi yoxdur. Baxın görək niyə yoxdur? Hə, Azərbaycan dili dəstəkləmir. Gəlin yoxlayaq. E, Yazaq nice. Hə, niyə sinə çıxdı? E, hələ Azərbaycan dili sinonim lüğətini desən yükləmişlər bura. Amma ingiliscə çıxır yəni. Məsəl üçün nice, beautiful, enjoyable, good, fine. Yəni hamsını sinonimlərini tapır. Bu oldu sinonimlər tapmaq. Daha sonra başqa bir sənəd açıram bir dənə. Məsələn bu sənəd. Burada review-da word count də bir şey var. Word count nədir? Sözlərin sayı. Ancaq tək söz deyil. Səhifələrin sayı 15. Words sözlərin sayı. 985 dənə söz var. Yəni sənə təqdim məlumat alırsınız. Characters no spaces. Simvollar, ara boşluq. Ara boşluğa elərsənə пробеl deyirsiniz. пробеlsiz yazılan simvollar. 6026 dənə. Characters with spaces nədir? Ara boşluqla, пробеl ilə simvolların sayı 60944. 6944-dən 6026-nı çıxırsaz, taparsınız ki, neçə dənə e, probel basmısınız. Paraqrafs, abzasların sayı 67, line sətirlərin sayı 178 dən sətiriniz var. Aydındır? Sətirlər sayına istinad buradan da baxa bilərik. E, görək göstərəcəkmi düz? Layout, line numbers continuous. Məsə göstərmişdimi? Sətirləri sayır. Ha, gördünüz? Bunu bir dənə silsək, olur 178-dən sətir. Həqiqətən düz deyir bu onu word count. Bu səhifənin bir də hardançma olur? Bax buradan. Belə yazıb 985 dənə söz var. Eyni pəncərə açılır, görsünüz. Bu da oldu word count. Daha sonra burada translate bölməsi var. Translate tərcümə etmək üçündür. Yəni hər hansı bir sözü başqa sözünlə tərcümə etmək. Bir dənə boş word sənə də açaq. Məsəl üçün nice sözünün tərcüməsini tapmaq istəyirsən. Translate selection edirsiniz. Aktiv edək. Burda özü e, avtomatik tapdı ki bu ingiliscə olan sözü deyir hansı dilə tərcümə etmək istəyirsən. Biz də hal-hazırda burda Azərbaycan dili dəstəklənmir. Türk dilinə tərcümə edək. Türkcə gözəl çıxdı. Yəni, Azərbaycan dilini hələ də əlavə etməyiblər. Yəni tərcümə cəhətdən baxaq. Bəli, tərcümə cəhtdən hələ də əlavə olmur. İnşallah yəqin ki növbəti İndi görək Office 2022 çıxır, 2023 çıxır, 2021. Baxarıq, yəni görək hansına əlavə eləyəcəklər. Translate Document var, bütün sənədi tərcümə edir. Təbii ki, yəni Azərbaycan dili yoxdur deyə bir az işimiz çətin ola bilər. Yəni Google Translate-dən istifadə edə bilərsiniz. Languagewitch var. Burada grammatik, <coughs> orfoqrafik səhvləri yoxlayan dili təyin edirsiniz və ya klaviatura dilini, onu sizə göstərmişdim, aşağı hissədən də olur, burdan da. Comment. Zaten sənə göstərmişəm mən. Insert tab-ında göstərmişdim. Comment, şərh əlavə etmək. Sadəcə kommenti silmək istəyirsənsə və ya kommentləri göstərmək istəyirsənsə, burada comment qrupundan istifadə edə bilərsən. Məsələn, bura bir dənə komment əlavə edim. Hər hansı bir komment əlavə etdim. Deyək ki, kommentləri görmək istəmirsənsə, bu bunun üstünə işarəni götürürsünüz. Yox, kommentləri görmək istəyirsənsə, buna bir dəməli işarə qoyursunuz, göstərir. Delete də həmin kommenti <coughs> silmək üçündür. Kommentinizi buradan delete edib silə bilərsiniz. Belə, əsasən burada ən çox sizə lazım olan hissələr bunlar idi. Bir də burada restrict editing var. Burada siz sənədi yalnız oxumaya görə təyin edə bilərsiniz. No changes read only, yalnız oxuma rejimi. Yes, start enforcing protection desəniz və şifrə də qoya bilərsiniz. Burada mən şifrəni zaten söyrətmişdim şifrə qoymağı. Şifrə qoyub sənədənsə qoruya bilərsiniz. Yəni review tabundan həm də siz sənədənsə qoruya bilərsiniz hansı qrupdan protect qrupundan. Burada müxtəlif tip seçə bilərsiniz ki, track changes, comments, pinning informs və the no all changes read only. Ən normalı bu demə qorumaq üçün və yes start enforcing deyib burdan şifrələr təyin edib sənədənsə qoruya bilərsiniz. Bu günlük bu qədər. Gələn dərsdə inşallah görəcəyik. Hələlik